Mən bugün qardaşımın məmləkətindəyəm və demək olar ki, öz məmləkətindəyəm. Rizə Türk dünyasına böyük lider və mənim qardaşım Rəcəb Tayyip Erdoğanı bəxş etmişdir. Buna görə sizə minnətdarım. Bütün Türk dünyası sizinlə fəxr edir. Bir daha əziz dostlar, qardaşlar, bacılar, sizi bu gözəl hadisə münasibəti ilə, havalimanının açılışı münasibəti ilə təbrik edirəm. Yaşasın Rizə, yaşasın Türkiyə, yaşasın Türkiyə-Azərbaycan birliyi.